Abşeron rayonunun Xırdalan şəhərindəki keçmiş yüngül konstruksiyalar zavodunun ərazisində 9 məcburi köçkün ailəsi müvəqqəti məskunlaşıb. 2 ay bundan öncə məcburi köçkünlərin məskunlaşdığı yüngül konstruksiyalı zavodun beton hissələri çökmüş, 2 avtomobil və ərazidə məskunlaşmış məcburi köçkünün yaşadığı ev demək olar ki, məhv olmuşdu. Fövqəladə Hallar Nazirliyi tərəfindən əraziyə baxış keçirilmiş zavodun qəzalı vəziyyətdə olduğuna dair qərar çıxarılmışdır. Bundan sonra Qaçqınlar və Məcburi Köçkünlər Komitəsi vətəndaşları kirayə evlərə köçürmüşdür. Lakin üzərindən 2 ay keçdikdən sonra komitə kirayə pulu verməkdən imtina etmiş və vətəndaşlar həmin qəzalı binaya yenidən qayıtmışdılar. Orada dayandı yerdə gecə saatlarca 12-13 dolanda doğru uçdu bu benzin, tökülü bu benzin bir vəziyyətlə. Bu betonlar töküldü bu maşın üstündə, değil mi? Betonlar töküldü, həm də ki biz də burada qalırdıq. Buradakı panellərin hamısı, daşlar, kəsərlər hamısı uşaqları güzdən götürdü, qaçırdı, çıxartdı ki, uşaqlara nəyəsə bir şey olmasın. Elə burada qalan bir dənə xanım var idi, o da yaxşı ki, mağazdan getmişdi. Biz elə bildik ki, qalıb onun altında. Sonra fövqəladə hallar gəlmişdi, polisçilər gəlmişdi, yağın söndürənlər gəlmişdi, hamısı yer tökülmüşdülər bura. Gəldi ki, elə bildik ki, qız qalıb onun altında da. Sonra da baxdı ki, qız yaxşı ki, mağazın tərəfdən gəlmişdi. Allah bir dənə yüzünə baxıb ki, onun içərisində olmayıb. Qalsaydı onun içərisində 100% ölüm olacaqdı. İndi onu aparıblar harasa, çıxardıblar? Yox, indi heç zat, bizi burada 7 dənə ailə ibarətdir. 7 dənə ailə bu zavodun içərisində qalır. Bəs burada yaşayan hardadır? Burada yaşayan da indi burada bir dənəsi sağ olsun götürüb evi yoxdur deyən, deyib ki, heç olmasa gəlin bir mənim bir otağımı verim, qalma hələlik odur. Bax belə bir vəziyyətdə biz qalırıq. Hər saniyə vapura uça bilir. Bax, panellərdən deyil dönənləri, o günlər deyil, parası deyil, görsünüz orada. Orada o günləri biz su düzəltdiyimiz yerdə o panelin parası qırıldı, töküldü yeri. Elə bir balada da qabaqda olsaydı, düşəcəkdi başımıza, elə orada öləcəkdi. Bax, belə bir vəziyyətdə heç kəsə bizə baxmır. İndi bu məcbur köçkünlər komitəsi nə deyir bundan bağlı? Bizə deyir ki, getmişdi icra başçısının yanına, burada İlham müəllim var, birinci mavindir. Bizi qarşıladı, dedi ki, mənim əlimdən heç bir köməyim çatmır. Heç bir şey eləyə bilmirəm, ev deyilən şeyi mən sizə verə bilmərəm. Sizin dedik ki, Qaçınkom tərəfindən bu evlərindən çıxardılmalıdır. Qaçınkom tərəfdə deyir ki, torpaqlarınız alınıb, mən də bilirəm. Siz özünüz hardansınız? Mən özüm Cəbrayıl rayonundan. Mən də bilirəm ki, torpaqlarımız alınıb. Deyir ki, indi müvəqqəti qalın, indi daha vaxtı olar, torpaqlarınız alınan momenti orada sizi evlə təmin edəcək. Birdən bu panelin bir də çıxırıq. Panel də uçsa, elə altında biz qalıb öləsi bir adamlar. 7 dənə ailə bu panelin altında qalır. Bax orada siz yaxından çəkiş yaparsanız görürsünüz daş harda qalıb. Buradan uşaq atladı moment o panel görürsünüz aralanıb. Külək olanda yerlənir aşağı yuxarı bir orada çədir. Bir də deyə buradan fikir özünüz fikir verin o kəllə tərəfinə. Bax oradakı panellər hər dəqiqə bax belə səs, küy, bax belə qorxu içində yaşayırıq biz. Hər saniyə bizim nətər deyim sizə, hər saniyəmiz ölümdür. Ümumilikdə 7 ailə və 7 ailənin neçə nəfəri burada yaşayır? 7 dənə ailənin 27 nəfəri eləyir. 27 nəfər? 27 nəfər burada, bu faktdır burada. Elə bizim uşaqlar körpə-körpə uşaqlardır. Hərəsinin 4-5 dənə, 3 dənə, 2 dənə. Obşi bir yerdə 27 dənə nəfərdən ibarət. 27 nəfər hər an burada uçanda bunun altında qalıb ölə bilər. Mən Laçın rayon Malbək kəndindən məcburi köçkünəm qədər. 92-ci ildən burada məskunlaşmışam. Özüm burada olan maşınımı da paslayırım. Bu idarənin, bu zavodun həyətində qalır bu maşın. 28-ci noyabr 2020-ci ildə bu da bina uçdu, töküldü maşının belinə. Uçdu maşının belinə? Bəli. Maşının bak gördüyün kimi bu vəziyyətdir. Mən hara müraciət eləm, nə edəm, heç kim müraciət eləmir. Bu işə bax. Bu ümumiyyətlə maşının kasko sığortası var idi mi? Yox, kasko sığortam olmuyor ama icbari sığortam, hər il icbari sığortam keçirdi. Bu da ödəniş eləmir? Məncə eləməm. Bu da ödəniş eləmir, deyir ki, mənlik deyir. Fövqəladə də ne saydım? 3-4-4-4 ay keçir. 4-4 ay keçir bu qədər. Bunun bir dənə sənəti yazıb vermir ki, o ayrı bir qurumlara biz müraciət edək ki, buna bir nəsə verirsən, vermirsən, buna baxırsan, baxmırsan, bu kimlikdir, nəsilikdir. Valla, baxımsızlıqdır da bir sözü. Ümumilikdə nə qədər ziyan dəyir sizə? Ümumilikdə çox ziyan dəyir, amma gətirib mütəxəssislər baxırlar, 14700 buna qiymət qoyurlar. Yəni 14700-ə bu maşın düzələcək? 14700 yox.
düzələcək yox, bu düzələcək söhbəti yoxdur burada. Aha. Bu deformasiya uğramış bir maşındır. Və müəyyən hissəsində səbəbimizin yanıqdır. 2003-cü il maşını, 2003-cü bu markalı maşınları şeydən götürürlər ki, internetdə 14.700. Qiyməti budur. Hə, qiyməti budur. Həm də bu maşın yanıqdır, hə? Maşın həm də yanıqdır, hə. O kısa kapanma nəticəsində yanıqdır, motor sistemi hamısı yanıqdır. Plus da kuzada deformasiya olunur. Burada yığılası bir şey yoxdur. Fövqələdə hələ də bu sənəti mənə verir. Elə deyək ki, görüm günahkarı haradan tapırım. Yəni, nə günahkar tapasın? Bu təbii fəlakətdir. Bu da günahkar olmalıdır. Günahkar axtarırlar elə? Hə, onlar günahkar axtarırlar. Valla, mən dövlətimizdən kömək istəyirəm ki, yəni, heç olmasa bunun bir yarı qiymətinsə də mavi etsinlər, bir yarı qiymətin. Mən də üstünü cəldim, mən bunu çöldən tapmamışam, mən də bunu nə zülümlə almışam da. Təbii ki. Heç olmasa bir yarı qiymətin mavi ödəsinlər ki, mən də üstünü cəldim, məsalım da. Əlbəttə. Və bir də sualım ondan ibarətdir ki, özünüz də hazırda, burada da yaşayırsınız. Burada yaşayırım, bəli. İndi bax, həyatınız da təhlükədədir hazırda. Həyatımız da təhlükədədir, özümüz də təhlükədəyik. Valla uşaqlar, deyək hamısı, babalıcı körpəş olur. Yaxşı ki, Allah üzümüzə baxıb, bu gecə olubdur bu hadisə. Günüz olsa, burada nə qədər adam ölər? Bu hamısı, nə bilim valla. Allah üzümüzə baxdı, gecə olur. Gününüz olmur. Tabiz. Qaşqımın deyir ki, gözləyin. Aha. Deyir ki, gözləyin. Biz özünü gözlədiyim. Nəyəsə bir komitə, bir qərar çıxartmalı ki, bizi harası yerləşdirməyə. Biz demir ki, bizə bir qanunlu ev verin və yaxud da nəyəsə bir şey verin. Müvəqqəti yerləşdirsinlər. Bax, gəl bura. Sahib, gəlin bura. Hamız gəlin bura. Bax, bu uşaqları, biz burada nəsə yaşadaq? Burada nətər yerləyək? Bax, bu hamız körpədir. Bu uşaqları nətər yaşadaq? İndi burada bu panel sağımızda yaşayan bu uşaqlardır. Qardaş, bizə bir dənə sığınacaq versinlər, sığınacaq istəyirik. Biz demirik ki, bizə qupçalı ev versinlər, bizə nəyəsə bir şey versinlər. Sığınacaq versinlər, biz sığınacaqda yaşayaq, torpağımızı alınıb, Allah'a şükür. Prezidentimiz tərəfdən, Allah'a şükür. Belə bir ordumuz tərəfdən bizim... Gedirsiniz oraya. Bəli, gedirik. Nə olub torpağımızı Allah qoysa? Minadın təmizlənəcək, gedəcək torpağımıza. Əla. İlla belə gözəl gedib yaşayacaq orada təsərrüfatımızla, malımızla, mülkümüzlə yaşayacaq. Bizim də ballarımız orada böyüyəcək, yetişdirəcək Qarabağ zonası kimi. Amma belə bir zonada bu uşağı nədir yetişdirək? Yetişdirə bilmir? Sabahla 18 yaş olanda dərsləcək gətir. Bu körpənin nədər var mı yerimə? Bu uçqun altında, bu nədər deyib, sırıs altında bir... Həm də nəmişlikdir bu. Nəmişlik altında, bəli. Uşağın böyrəyi, deyək ki, elə birin... Əziyyətlə mi? Bəli, bəli. Burada olmur axı, qorxu ilə yaşayırlar. Məsələ ilə bağlı Məcburi Köçkünlər Komitəsinin mətbuat katibinin verdiyi açıqlama isə belədir. Start. Məcburi köçkünlərin mənzil-məişət şəraitinin yaxşılaşdırılması mərhələli şəkildə həyata keçirildiyindən Dövlət Komitəsi tərəfindən həmin ailələr də müvafiq qaydada siyahıya alınıb. Noyabrın 28-də zavodda baş vermiş uçqundan sonra ailələr müvəqqəti olaraq kirayə mənzildə yerləşdirilib. Sonra onlara keçən il Şirvan şəhərində istifadəyə verilən yaşayış məhəlləsində yeni mənzillərə köçmək təklif olunsa da razılaşmayıblar. Qeyd edək ki, Dövlət Komitəsinin büdcəsində məcburi köçkünlərə kirayə pulu verilməsi üçün vəsait nəzərdə tutulmayıb. Hazırda işğaldan azad edilən ərazilərin bərpası istiqamətində tədbirlərin həyata keçirilməsinə başlanılıb. Məcburi köçkünlərin öz daimi yaşayış yerlərinə qayıdışı zamanı keçmiş yüngül konstruksiyalar zavodunun ərazisində müvəqqəti məskunlaşmış ailələr də yeni yaşayış sahələri ilə təmin olunacaqlar. Statın sonu.